Salam, xoş gördük. Real intervyudasınız. Bir neçə gündür ki, artıq bu məsələ aydınlaşıb ki, Oxçu çay, hansı ki Zəngilan ərazisindən axaraq Araz çayına tökülür. Orada çirkləndirmə səviyyəsi ekoloji baxımdan çox kritik bir həddə çatıb. Bununla bağlı Azərbaycanın müvafiq qurumları orada müəyyən işlər aparıblar və məlum olub ki, çayda, suda olan bir çox maddələr ki var, o nəinki insan sağlamaq üçün, həm də orada flora fauna üçün çox ciddi təhlükədir və foto şəkillərdən, video görüntülərdən də bəlli idi ki, orada ölmüş balıqlar və s. məhv olmuş yaşıllıqlar var idi. Məsələ də burasındadır ki, Oxçu çay mənbəyini Ermənistan ərazisindən götürür və burada bir Alman şirkəti də vardı ki, və Alman şirkəti apardığı mədən işləri ilə bağlı olaraq tullantılar da çıxır, həmin bu çaya axıdır. Ermənistan ərazisində bu baş verdiyinə görə bu müəyyən qədər araşdırmalı məsələdir. Elə araşdırılması və təhlil olunması məsələsi ilə bağlı olaraq biz Beynəlxalq Münasibətlərin Təhlil Mərkəzindəyik və Fərid müəllimlə biz birlikdə bu məsələləri müzakirə edəcək. Fərid müəllim, xoş gördük. Hər vaxtınız xeyir. Çox sağ olun, vaxt ayırdınız bu məsələ ilə bağlı olaraq. Hər şey bəllidir. Məsələ, siz də təhlil edirsiniz, bu məsələdə məşğul olursunuz. Bu, ekoloji böhran səviyyəsindədir. Biz beynəlxalq təşkilatlarla bu Ermənistanın bu törətdiyi bu məsələ ilə bağlı, xüsusən də bu digər tərəfdən Ermənistan şirkəti də deyil, ərazi Ermənistanında, amma fəaliyyət göstərən Alman şirkəti olub. Bu necə məsələdir və beynəlxalq təşkilatlara necə müraciət olunmalıdır? Bəli, artıq əldə olunan məlumata əsasən Azərbaycan hökuməti, Ekoloji Nazirliyi müvafiq deməli rəqəmləri yığıb, orada araşdırma aparıb yerində və çaydan olan tullantılar və yaxud o maddələr yığılıb, analiz aparılıb, təhlil aparılıb və beynəlxalq təşkilatlara, xüsusən BMT-nin ətraf mühit proqramına müraciət olunub bununla bağlı digər beynəlxalq qurumlara. Təbii ki, ətraf mühit problemi təkcə Azərbaycan problemi deyil, qlobal problemidir və bu trendi də biz görürük son 50-60 il ərzində, xüsusən indi 10-20 il ərzində ki, doğrudan da ətraf mühit problemi, iqlim dəyişikliyi və s. Bu problemlər bir nömrəli deyək ki, təhlükəsizlik problemi münaqişələrdir və onunla bərabər olaraq ətraf mühit iqlim problemidir. Ən yüksək səviyyədə müzakirə olunur. Ona görə Azərbaycan onun tam hüququ var, əlində sübutlar da var bu məsələni qaldırmaq, bu məsələ ilə bağlı müraciət etmək, şikayət etmək. Burada bir sıra Azərbaycanın qanunvericiliyi çərçivəsində təbii ki, qanunda müvafiq qanunlar var. Bu qanunların pozulmasından söhbət gedir. Hətta bizim ərazidən kənarda olan və yaxud o mənbəyi olan Ermənistanda hal-hazırda oradan irəli gələn ziyanla bağlı beynəlxalq hüquq müstəvidə müvafiq maddələr var. Onunla bağlı mən qeyd etmək istərdim ki, deməli, beynəlxalq konvensiya var, onun adı gedir beynəlxalq göl və sərhədyanı çayların istifadə olunması ilə bağlı konvensiya var. Azərbaycan onun üzvidir, düzdür, Ermənistan onun üzvü deyil. Amma gənə istəyirəm demək, bu böyük bir humanitar problemdir və biz artıq bu trendi görürük ki, hər hansı bir bölgədə, ölkədə hər hansı bir problem yaranırsa, digər ölkələrə təsir göstərir. Elə Çernobili götürsə, o fəlakət, Ukrayna ərazisində baş vermiş fəlakət, düzdür, o vaxt Sovet məkanı idi. Digər ölkələrə təsir göstərmişdi, hətta Qərbi Avropada yerləşən ölkələr və s. Və ona görə bu baxımından təhlil etsək, biz görürük ki, ölkələr çalışırlar müəyyən dərəcədə əməkdaşlıq etmək, bu məsələləri həll etmək. Hazırki şəraitdə düzdür, indi biz bilirik ki, Ermənistanla bizim hər hansı bir diplomatik əlaqələrimiz yoxdur, amma Azərbaycan bu məsələni beynəlxalq səviyyəyə gətirib çıxartmalıdır, qaldırmalıdır. Bizim lap bu yaxınlarda müsbət təcrübəmiz var. Məsəl üçün, minalardan bağlı biz haradasa 44 günlük müharibəsindən sonra bu məsələni biz qaldırdıq. Əvvəl Ermənistan bunu inkar eləyirdi.
Amma biz mütəmadi olaraq bizim diplomatiya, bizim jurnalistlər, media nümayəndələri, bizim mütəxəssislər bu məsələni gündəmə gətirdilər. Bizim mərkəzdə bununla bağlı məsəl üçün həm konferanslar keçirilib, müzakirələr və bunun biz nəticəni gördük, artıq minalarla bağlı, yəni problemlə bağlı beynəlxalq səviyyədə mütəxəssislər, siyasətçilər bunu bilirlər, məsələ bəllidir, bunu etiraf edirlər, ermənilər də artıq bunu etiraf edirlər. Yəni, bu təcrübəyə əsaslanaraq həmin istiqamətdə biz hərəkət etməliyik. Beynəlxalq səviyyə bu məsələni, bu gündəmi gətirməliyik. Almaniyanın Azərbaycandakı səfiri cənab Wolfgang bildirir ki, 2019-cu ildən sonra artıq Almaniya şirkəti Ermənistan ərazisində fəaliyyət göstərmir və oxşu çayı çirkləndirmir. Amma bir məsələ də var ki, bəs 2019-cu ilə qədər bu çirkləndirəndə niyə Almaniya hökuməti bu məsələ ilə bağlı tədbirlər görmürdü? Almaniyanın səfirinin şərhi ki, bu artıq Almaniyanın şirkəti deyil, sahib dəyişib və s. bu tutarlı cavab deyil. Ona görə ki, müəyyən bir müddət ərzində Almaniya şirkəti buna sahib olub. Bu, təbii ki, onun indi satıb ki, məsələ çıxıb gedib, məsuliyyətdən azad etmir. Hər bir fiziki və yaxud hüquqi şəxs müəyyən müddət nəyəsə sahib olub və ondan sonra çıxıb gedib, onu satıb, nə eləyibsə, amma məsuliyyət orada o müddət ərzində ki, indi 10 ildir sahib olub, 15 il sahib olub, buna təbii ki, bu şirkət, Almaniya şirkəti məsuliyyət daşıyır. Burada Almaniyanın biz bilirik ki, bu ətraf mühitlə bağlı güclü qanunvericiliyi var. İndi düzdür, səfir onu da qeyd edir ki, bu Almaniyanın federal ərazisində baş verməyib. Amma biz bunu da trendi görürük ki, Almaniyanın hətta ərazisində fəaliyyət göstərməyən şirkətlər, bu bir neçə il bundan əvvəl, məsəl üçün, Mercedes şirkətini məsuliyyətə cəlb eləyib. Niyə Mercedes şirkəti hansısa bir digər ölkədə rüşvət verib? Yəni, Almaniyanın ərazisi deyil. Amma hərəkət, qeyri-qanuni hərəkət Almaniyanın dışarında belə, xaricində baş verib. Təbii ki, Mercedes-i, yəni o şirkətlər də məsuliyyətə cəlb eləyiblər, müəyyən bir kampaniya aparılıb. Ona görə təbii ki, hətta Almaniyanın ərazisində baş verməsə, müəyyən bir qanunvericiliyi var, beynəlxalq qanunvericiliyi var. Fərid müəllim, burada məsələ var ki, Almaniyanın Azərbaycandakı səfiri bildirir ki, həmin bu mədəndə istismar məsələlərini həyata keçirən Alman şirkəti hazırda bizim federal ərazimizdə deyil, yəni Almaniya ərazisində yerləşmədiyinə görə biz onu mühakimə edə bilmərik. Amma görünür ki, Almaniya və onun üzvü olduğu Avropa Birliyi öz ərazilərində olmayan belə şirkətləri qarşı müəyyən bir davranışla həyata keçirə bilir. Hətta məhkəmələrə qədər gedib çıxara bilirlər. Burada, məsələn, sosial məsuliyyət, korporasiyaların sosial məsuliyyəti məsələsi var. Son 10-15 il ərzində, xüsusən Avropada, beynəlxalq səviyyədə fəaliyyət göstərən korporasiyaların sosial məsuliyyəti haqqında hətta qanunvericilik qəbul olunub bəzi ölkələrdə. Bu məsələ həmişə gündəmdədir. Və bu baxımdan, məsəl üçün, bəzi şirkətlər Afrikada fəaliyyət göstəriblər, orada ətraf mühitə zərər veriblər, insanlara bundan zərər olub. Latin Amerikada, Asiyada, yəni ki, belə hadisələr biz çox bilirik. Mədənlərlə bağlı, onların istismarı ilə bağlı, insanlara verilən ziyanla bağlı və heç olmazsa səfir bununla bağlı deyə bilərdi ki, bəli, biz yəni ki, belə bir hərəkət əgər baş veribsə, qəbul edilməzdir. Burada bir məsələ də ortaya çıxıb, hər zaman bildirirlər ki, bu Zəngəzur qədim Ermənistan torpağıdır və bunu Sünik adlandırırlar. Amma biz həmin bu ətraf mühitə çirkləndirən zavodlarına baxanda burada məlum olur ki, bu Zəngəzur mis molibden zavodu adlanır. O da maraqlı bir faktdır. Rəsmi ad, bu kombinatın rəsmi adı Zəngəzur molibden kombinatı. Bilirsiniz, bu Zəngəzur dəhlizi ilə bağlı, koridorla bağlı bizə indi ermənilər, erməni millətçiləri irad tuturlar, onların havadarları qərbdə, qərb mediyada,
qeyd edirlər ki, siz niyə bu Ermənistan ərazisidir, onun adı Sünikdir və s. Zəngəzur adı niyə istifadə edirsiniz? Zəngəzur adı tarixi addır və maraqlı fakt ki, hələ də Ermənistanda o müxtəlif səviyyələrdə istifadə olunur. Və Zəngəzur molibden kombinatının adı rəsmin adı elə belə gedir. Və bir də ki, səfir, Almanya'nın Azərbaycanki səfiri belə bir fikir söyləmişdi ki, hətta bu Oxçu çayla bağlı olan məsələ ilə bağlı Ermənistanda müxtəlif iqlim fəalları aksiyalar keçiriblər. Əslində isə aksiya məsələsi yəni bu qeyri-hökumət təşkilatıdır və rəsmi bir cəza tədbiri deyil. Amma dünən araşdırmalardan sonra, sizin də təhlil mərkəzinin araşdırmasından sonra yeni bir məsələlər ortaya çıxıb. Bəli, bu belə bir iddialar var ki, bu şirkət keçmiş sabiq Ermənistanın prezidenti Serj Sarkisyana aiddir, onun o ailə üzvlərinə və s. Və maraqlı fakt ondan ibarətdir ki, 2018-ci ildə Nikol Paşinyan hakimiyyətə gələndə bir sıra qeyri-hökumət təşkilatları bu məsələni qaldırıblar. Deməli, 2018-ci ildə bir sıra 19-cu il ərzində mənim hətta məqaləm var. Bununla bağlı bir sıra erməni mediyası, beynəlxalq mediyası, medialar bununla bağlı məqalələr dərc ediblər və qeyd ediblər ki, o fəaliyyət nəticəsində, kombinatın fəaliyyəti nəticəsində ermənilərə orada olan o bölgədə, Zəngəzur bölgəsində, onları adlandırıq, Sünik bölgəsində olan kəndlər deməli zərər çəkiblər, insanlar zərər çəkiblər, bəziləri xəstələniblər və s. Yəni ki, bu məsələ belə son nəticə olaraq təkcə Azərbaycana yox, ermənilərin özlərinə də, Ermənistanın özünə də deməli ziyan vurur. Bunu bunlar qəbul etməlidirlər və burada söhbət gedir ki, beynəlxalq səviyyədə Ermənistana təzyiq göstərilməlidir. Ermənilər özləri bununla bağlı hətta belə bir məlumat var ki, 2019-cu ildə Ermənistanın baş prokurorluğu deməli cinayət işi açıb. Cinayət işinin hal-hazırda mən bilmirəm nə yerdədir bununla bağlı, amma belə bir fakt var. Ermənistan mətbuatı bunu bu haqda yazıb. Ona görə burada söhbət gedir ki, bəli, bütün ölkələr bundan ziyan çəkirlər və Ermənistan o cümlədən və problem nədən ibarətdir? Siz qeyd etdiniz ki, bu kombinat, o Zəngəzur molibden kombinatı ermənilərin deyil. Yəni, ermənilər ərazisində fəaliyyət göstərirlər və hətta ermənilərin qanunvericiliyi çərçivəsində Ermənistan özü məsuliyyət daşıyır. Yəni, bu kombinat Ermənistan hökuməti qarşısında məsuliyyət daşıyır. Onun sahibindən asılı olmayaraq, bunun fəaliyyətinin nəticəsində, kombinatın fəaliyyətinin nəticəsində ətraf mühitə ziyan vurulub və ziyan vurulur. Məsələn, beynəlxalq təşkilatlar və beynəlxalq qurumlar hər zaman bildirlər, böyük ölkələr hər zaman toplaşırlar ki, dünyada iqlim dəyişikliyi baş verir, qlobal istiləşmə var və bu böhranlar yaradır. Bu çağırışlardan baxaraq, məsələn, burada görmək olar ki, bu humanitar məsələlər artıq bizim regionda da baş verməyə başlayıb. Biz torpaqlarımızı qaytarmışıq və orada məskunlaşma işləri aparmalıdır. Və indi məlum olur ki, bu Oxçu çayı çirkləndirilir və digər məsələlərdə minalarda basdırılmışdır. Deməli, biz humanitar məsələlərin həlli üçün müəyyən addımlar atmalıyıq, amma Ermənistan buna mane olur. Məsələn, qlobal istiləşmə ilə bağlı iqlim qaçqınları termini də yaranıb. Məsələn, müəyyən ölkələrdə bu okean sularının çoxalması müəyyən iqlim qaçqınları termini yaradıb. Amma bizim ki, məcburi köçkünlərimiz indi o ölkə yerlərə qayıtmalıdır, Oxçu çayı ilə bağlı olaraq biz onu eləyə bilmirik. Müəyyən minalar və yaxud ərazinin çirkləndirilməsi məsələsi burada da Ermənistan yenə də bizə problemlər yaradır. Bəli, bu çox aktual məsələdir. Bu ərazilər artıq işğaldan azad olunub. Və bununla bağlı qeyd etmək istərdim ki, bu işğal zamanı ermənilər Azərbaycanın ərazilərində bir sıra onların qeyri-qanuni fəaliyyət nəticəsində Azərbaycanın ətraf mühitinə böyük ziyan vurulub. Bununla bağlı bizim mərkəz məruzə hazırlayıb və bu məruzənin hazırlanması üçün biz Almaniyadan
və İtaliyadan mütəxəssis cəlb etmişik. Bu deməli məruzə bizim saytımızda var. Burada söhbət meşələrin yandırılması, meşələrin qırılması, ağacların kəsilməsi, çayların istismarı və digər torpaqların istismarı və yəni orada bir çox cinayətlər törədilib. İndi söhbət gedir ki, biz bu əraziləri işğaldan azad etmişik. Orada indi müəyyən bir təhlil prosesi gedir Ekoloji Nazirliyi tərəfindən. Və bizim üçün ən əsas məsələ bizim qaçqınlar, yəni məcburi köçkünlər bu ərazilərə qayıtmalıdır. Burada mina problemi var ilk növbədə, amma indi artıq ikinci bir problem ortaya çıxır. Ətraf mühitin zəhərlənməsi, çayların zəhərlənməsi, ondan insanlar istifadə edə bilməyəcəklər və s. Yəni burada humanitar problemi də var. Və biz bilirik ki, 10 noyabr bəyanata əsasən, yəni ki, 3 ölkələr yəni öhdəlik götürüblər və burada söhbət Ermənistan da öhdəlik götürüb ki, qaçqınlar qayıtmalıdır. Yəni məcbur köçkünlər bütün qayıtmalıdır öz yerlərinə. Və bu bizim hüququmuzdur və Ermənistan hökumətinin öhdəliyi idi. Deməli o qaçqınlar və məcbur köçkünlərlə bağlı. Belə bir əngəl süni şəkildə yarananda İndi ermənilər düz deyirlər ki, müəyyən dərəcədə bunu nəzarət eləmirlər. Amma artıq gəndirəm. Ermənilər özləri vaxtı ilə cinayət açıblar. Deməli, hərəkət etməlidirlər. O kombinatının fəaliyyətini bağlatdırmalıdırlar, son qoymalıdırlar. Və imkan yaratmalıdır ki, Azərbaycan... Yəni, bunun digər bir humanitar problemi var, tərəfi var. Yəni, belə bir şərait yaratmalıdırlar ki, bizim çaylarımıza, bizim ərazilərimizə deməli, zərər dəyməsin və bizim məcbur köçkünlər qayıtsınlar öz yerlərinə. Oxçu çayın Ermənistan tərəfindən çirkləndirilməsi, yəni o ərazidən mənbədən olaraq çirkləndirilməsi və Azərbaycana xıdırılması təkcə Azərbaycanda ekoloji problem yaratmayıb. Nəzərə alsaq ki, bu çay həm də Azərbaycanla İran sərhəddi boyu olan Araz çayına tökülür. Deməli, burada İranın ərazilərində müəyyən çirklənmələr gedir və bu bir növ bölgə üçün problemə çevrilir. Əslində, Ermənistan bölgə üçün müəyyən bir problemlər yaradır. Söhbət gedir, bilirsiniz, bəli, biz bundan zərər çəkirik, Azərbaycan çaylarına ziyan vurulur. Amma biz bilirsiniz, bu ətraf mühitə baxsaq konsepsiyası, bir ölkədə baş verən hadisə, fəlakət digər ölkələrə də ziyan gətirir. Burada söhbət Ermənistandan, hətta İrandan söhbət gedir və bununla bağlı hətta gəndirəm Ekoloji Nazirliyi beynəlxalq səviyyədə müraciətlər edib, o cümlədən İran tərəfinə də. Biz indi çağırışlar edirik və müəyyən təhlillər də aparılır və bir neçə beynəlxalq təşkilatlara, o cümlədən Almanya hökumətinə yenə də müraciətlər olunacaq və bu müraciətlərin, bəyanatların hər hansısa bir təsiri nə formada olacaq? Bizim bəzi mən görürəm mütəxəssislər arasında hərdən bir belə bir negatif fikir var, belə skeptik fikirlər var ki, əşi bu bütün bəyanatlar və çağırışlar beynəlxalq təşkilatlara bunlar faydasızdır. Onsuz da hər şey həll olur. Məsələn, münaqişə ilə bağlı bu qeyd olunur ki, 27 il ərzində biz müraciət eləyirdik. Nəticədə hər bir yolla bunu həll elədik. Bəli, bu həqiqət təəssüflər olsun ki, beynəlxalq hüquq bir çox zamanlar işləmir və amma biz bu istiqamətdə fəaliyyəti davam etdirməliyik. Biz görürük ki, ermənilər hətta hər hansı bir xırda məsələ olanda, uydurma da olsa, uydurma yaradırlar, çıxardırlar beynəlxalq səviyyəyə, beynəlxalq təşkilatlarda bunu səsləndirirlər, media bunu işıqlandırır, qərb mediası, Rusiya mediası və s. Ona görə bu müstəvidə biz də öz hərəkətimizi etməliyik. Əgər hətta o münaqişəyə baxsaq, işğal faktına baxsaq, 1993-cü ildə BMT-nin Təhlükə Şurası müvafiq qətnamələr qəbul edib və bu qətnamələrdə təsdiq olunmuşdu ki, Dağlı Qarabağ və digər ərazilər Azərbaycanın əraziləridir, işğal olunub. Elə bil ki, belə sadə dildə desək, ev alanda insana çıxarış verirlər.
Yəni konverjli əsasən kupçu, biz belə sadə dildə buna kupçu deyirlər. Bu kupçunu biz almışdıq. 93-cü ildə beynəlxalq ictimaiyyət, beynəlxalq hüquq təsdiq eləyib ki, bu bizim ərazilərimizdir. Ona görə vətən müharibəsi baş verəndə, o 44 günlük müharibəsi baş verəndə biz gördük ki, beynəlxalq təşkilatlar ümumən ki, Azərbaycan mövqeyini dəstəkləmişdilər. Bir iki dedi təşkilatlar, frankofoniya təşkilatlardan başqa digər Azərbaycana qarşı hər hansı bir reaksiya yox idi. Niyə? Ona görə ki, hamısı bilirdilər ki, bu bizim ərazimizdir. Beynəlxalq hüquq çərçivəsində BMT-nin nizamnaməsinin 51-ci maddəyə əsasən bizim hüququmuz var öz yəni öz ərazimizi müdafiə etmək. Ona görə yəni qayıdıram bu məsələyə, o düzdür, daha mürəkkəb bir məsələ idi. Bu məsələdə də biz öz fəaliyyətimizi davam etdirməliyik. Yəni bizim ərazilərimizə, ətraf mühitimizə ziyan dəyib və davamlı olaraq dəyir. Bu məsələni biz qaldırmalıyıq və çalışmalıyıq ki, müəyyən səviyyədə təzyiq göstərək Ermənistana. Fərid müəllim, çox sağ olun, minnətdaram vaxt ayırdığınız üçün. Hörmətli tamaşaçılar, biz Fərid müəllim Şəfiyevlə, Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin rəhbəri ilə Azərbaycan ərazisində olan Oxçu çayın çirklənilməsi məsələsindən danışdıq. Çünki Oxçu çay Zənginin ərazisindən axaraq Araz çayına tökülür və bu yaxınlarda orada aparılan araşdırmalarda məlum olub ki, Oxçu çay Ermənistanda yerləşən mədən zavodu tərəfindən çirkləndirilir.